vaxtınız xeyir, xoş gördük sizi. Bu gün sizin üçün almalı strudel hazırlayacağam. Yəni ki, balaca-balaca olacaq. Bunun üçün bizə mayalı xəmir. Bu xəmiri bir neçə ay bundan əvvəl hazırlayıb dondurucuya qoymuşdum. İndi isə çıxardıb istifadə edirəm. Siz də belə eləmək istəyirsə, videonun altında ünvan var və alma, şəkər tozu, darçın, şəkərsiz İstəyənlər üçün şəkərdən istifadə etməyin, alma özü də şirindir və darçına batırıb onun içinə qoyacaq, görəcəksiniz, tamı da çox əla olacaq. Yox, deyirsiniz ki, azdır, içərisində 1-2 dənə kişmiş də qoya bilərsiniz. İndi almaların içini ovuram bu cürə, tərəvəsi təmizləyən bıçaqla. Daha sonra qabığını soyacağım və istəyirəm ki, almalar içində yaş qalmasın. Xoşlamıram o xırçıxış xəmirin içində nəsə belə yaş olanda, onun alt təbəqəsi elə bil bişmir. Və almalarımı belə nazik-nazik kəsdim, 2 mm belə qalınlığında. Tavama və ya listə düzün 10-15 dəqiqəlik sobaya qoyuram. O bir balaca elə bil ki, orada quruyur, nəmliyini verir. Daha sonra xəmiri götürürəm və yayıram. Xəmiri buzluqdan çıxardandan sonra soyuducunun üst təbəqəsinə qoyursunuz. 5-6 saat qalandan sonra çıxardıb masanın üstünə qoyursunuz və işinizi görə bilərsiniz. Lakin hara istəyirəm, ha tərəfə istəyirəm, o tərəfə yayıram, söhbəti yoxdur burada. Onu gərək düz yayasız, ya perpendikulyar, ya da şaqulit. Daha sonra götürürük və mən kvadratlara bölürəm. Dairə şəklində də kəsmək olar. Dairə kəssəm indi artığı çox qalacaq. Hayfım gəlir xəmirə, ona görə 4 güncə edirəm, lakin belə də çox gözəl alınır. İstəsəz 4 yerə bölüb böyük eləyə bilərsiniz. Mən isə belə minik-minik, xırda-xırda eləyəcəyəm ki, bir dişləmliyi olsun. Birini yedin, sonra əlin uzanır, ikincisini götürürsən, sonra üçüncüsün, dördüncüsünü götürürsün. Yəni ki, diyanmaq olmur. Və kişmiş biraz da badam qırıntıları var məndə burada rəndələnmiş, ondan istifadə edəcəm və darçın var. Gördüyünüz kimi şəkər işlətmək istəmirəm, lakin istəsəz onu da axırda göstərəcəm. Almanın birini qoyuram, ikincisini isə darçına batıracaq. Dediyim kimi almanın özündə axı şirinliyi var. Əlavə şirini niyə lazımdır? Yox, sizə az gəlirsə 2 dənə də kişmiş qoyun içinə. Biraz da badam və ya qoz və ya fındıq rəndəsi də qoyun içinə. İndi götürürük hər kəsdiyimiz bu xəmiri, bir dəfə döndərin və qoyun üstünə. Onda belə biraz havalı alınacaq. Yox, əgər istəmirsinizsə, düz də eləmək olar. İkincisini düz eləyərəm, baxarsınız. Bunları bir-birinin üstünə belə hörük kimi atırıq və axırda uclarını birləşdiririk. Vəssalam, süt tamam. Qoyuruq listimizin üstünə. Listin üstünə kağız da salmaq lazımdır, çünki xəmirimiz yağlıdır. Digərini indi kəsməni də göstərim. Bıçaqla götürürsünüz tən ortadan kvadratınızı kəsəndən sonra. Belə şaquli cızıqlar çəkirsiniz və ortasına almanı yerləşdirirsiniz. Darçına batırın və üst-üstə qoyun. Üstünə də kişmişini, qoz fındığınız varsa onu, yoxdursa onsuz da yaxşı olur, ləzzətli olur və bu cürə qatlayırsınız. Təkcə alma da olsa kifayət edir. Yəni, heç nə darçını, nə kişmişi, nə fındığı, heç bir şey olmasa da o qədər ləzzətli alınır ki, barmaqlarınızı yiyəcəksiniz. Və indi xəmiriniz qalındırsa, əlbəttə onu bir balaca yayıb nazildə bilərsiniz. Çox qalın eləməyin, çox qalın eləyəndə də ləzzətli alınmaz. Və yenə də kəsirik. İndi gördünüz, darçına batırdım. O bursunu da darçına batırdım. Və təkrarən elə bil ki, kişmiş də qoydum. Hərçəndə mən bunu şəkərlə eləmək istəyirdim. Axırıncısını şəkərlə eləyərəm, görərsiniz.
Yəni şəkəri də üstünə tökmürük ha. Belə hazırlayandan sonra listinizə ki yığdınız, ondan sonra üzərinə bir balaca yumurta sarısı çəkə bilərsiniz. Çəkməsəz də olar. İşıldamanı istəyirsinizsə bunu eləyirsiniz. Yox, əgər istəmirsinizsə onu bişirirsiniz axıracan. Sobadan çıxardırsınız, bir azacıq qoyursunuz, soyur. İndi şəkərli eləyək. Almanı şəkərə batıracağım bir ucunu. Gördünüz, bir azacıq. Və belə qatladım üst-üstə. İkincisini də darçına batıracağım. Lakin onu elə bil ki, bu almanın arasına keçirdirəm belə. Həm qatlayanda ucundan o görünən hissə də qəşək görünür. Və tən ortasına da bir azacıq badamdan qoyuram. Və bu cürə bunu qatlayıram. Və salam, süt tamam. Sobamızı 180 dərəcədə qızdırırıq. 20-25 dəqiqə bişir. Bəlkə də sobalar fərqlidir. Bəlkə sizdə tez qızardı. Tam qızarana qədər, çünki qızarmasa içi həm xırç-xırç olmaz. İndi eşidəcəksiniz mən əlimi vurduqca necə xırçıldadığını. Soyuyandan sonra üzərinə şəkər tozu əlavə edə bilər, şəkər kirşanı əlavə edə bilərsiniz. Xırçıltını yəqin ki, eşidirsiniz. Quş kimidir. Bir dişləmə, iki dişləmə yiyilən bir ştrudeldir. Həddindən artıq ləzzətlidir. İndi həmişə hazırladığım şeydir. Sizin üçün qopardım göstərəcəyəm və tamına da baxacaqam. Qulağısın. Gəlin, yaxından içinə də baxaq. İçi bol almalı və xəmiri həm altdan, həm böyrərdən, hər yerdən qup-quru, yəni sulu deyil, qat-qat xəmir sulu olanda yaxşı olmur, elə bir keçik olur. Tamına da söz ola bilməz, məsləhətlidir, hazırlayın, videonu paylaşın, bu sizin vaxtınızı çox almaz, like edin, mənim isə könlüm şad olar. Abunə olmayanlar abunə olsun, abunə olanlar isə zəng işarəsinə basın, çünki bəziləriniz yazır ki, videolar gəlib bizə çatmır, nə oldu, biz niyə videonu almırıq? Zəng işarəsinə basmaq yadınızdan çıxıb yəqin ki. Ruzu bərəkətiniz bol olsun, eviniz şən olsun, canınız sağlam olsun. Sağ olun, sağlıqla qalın, görüşənə qədər. Xudafiz.